Ağdam rayonunun Dördyol qəsəbəsində yaşayan Xəlilovlar ailəsi iddia edir ki, 44 günlük vətən müharibəsi nəticəsində Ermənistan silahlı qüvvələri tərəfindən atılmış top mərmiləri səbəbindən heyvandarlıq təsərrüfatı ziyan çəkib. Amma bununla bağlı ona təzminat ödənməyib. Məsələni Qarabağ büromuzun müxbiri Novruz Vəliyev araşdırıb. Mallarımızı səhər-səhər bağlamışdı ora. Bağlayırdıq tezdən. 10 radələri idi. 27 sentyabr birdən töküldü bura. Mallarımız hamısı qarnında balası baba burada mallarımız hamısı burada qırıldı. Bizə dəymişdi yani. Bu boyda pasyorkada Ağdamda ən böyük ziyan bizə dəymişdi. Ona görə söküblər amma bizə məhsul zadı heylə gəldi. Heyvanımız çoxdur, heyvanımız ben falan gördüm benim kişiyi de kardeşimin kişisi. Diye gördüğünüz babası yok. Bize mektup zaten heyle geldi. Şəmsəddin və Elmidar Xəlilov qardaşları 2000-ci ildən Ağdam rayon Dördyol qəsəbəsində müvəqqəti olaraq məskunlaşıblar. Onların əsas işi maldarlıqla məşğul olmaqdır. Amma təəssüf ki, 27 sentyabr 2020-ci ildə başlayan 44 günlük vətən müharibəsi zamanı ilə onların yaşadığı əraziyə düşən top mərmiləri nəticəsində bütün mal qaraları, toyuq cücələri tələf olub. Qardaşlar müxtəlif qurumlara müraciət etsələr də onlara heç bir köməklik göstərilməyib. O qurum qalmadı, ora getməyək, ora müraciət eləməyək ki, bizim ki, bizə dəymişsiyan da ödənilməlidir. Hamısı deyir, sənin, sizin ölmüş mallarınızın öz təsdiqini tapıbdır, sizə ziyan dəyibdir. Ancaq indiyənə kimi heç bir köməklik bizə olunmayıbdır. Ümumi olaraq nə qədər heyvan məhvudur? Yəni, töğün düzənin sayını itmişik. Yəni, iki qardaş, üç baş mal, sağlam malı qardaşımın məhv olub, dördü də mənim burada məhv olubdur. 4-5 dənə top düşdü. Heyvanlarımız nəyimiz var idi, kətçinin nəyi var ki, mal qarası, qoyunu, töyüğü düzəsi var da. Hamısını gəldi, qırdı, apardı. Biz də gəldik, getdik, bax, buranın kasabeti çağırdıq. Ças qomunu çağırdı, köyünə Ağdamda Seyid Sabettin çağırdı, hamısı gəldirər, baxdırar, yazdırar, çəkdirər, getdirər, sonra nə bilim, gəldirər, axtaraşdırdılar, sabah olacaq, bir iki gün olacaq, iki ildir bizə bir qara qəpik verilməkdir. Məsələ ilə bağlı Ağdam rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, müharibə zamanı zərər çəkmiş 2300 nəfərin evinə, təsərrüfatına, sahibkarlıq subyektlərinə baxış keçirilib və akt yazılıb. Həmçinin müvafiq qaydada kompensasiyalar ödənilib. 600-ə yaxın vətəndaşın müraciəti yenidən yaranıb. Bunların sırasında Xəlilov qardaşlarının da adı var. Komissiyanın tərkibindəki işçi qrupu tərəfindən onların da təsərrüfatına baxış keçirilib və aktlaşdırılıb. Respublika Baş İstintaq İdarəsi tərəfindən aparılan araşdırmaların nəticəsində məlum olub ki, adı çəkilən bu iki qardaşın şikayətləri təəssüf ki, əsassız olaraq. Adı çəkilən bu iki qardaşın şikayətləri əsassız olaraq qeydə alınıb və yetərincə dəlil-sübut olmadığına görə onlara aidiyyəti məsələ ilə bağlı imtina cavabı gəlib. Qozağazın görünə gündədir, baxırsınız.